Azərbaycanın baş paytarı qurbanlıq heyvanların yaşı ilə bağlı əhaliyə çağırış etdi. Qurban bayramında 7 aylıqdan daha yuxarı yaşda olan xırda boynuzlu heyvanların kəsiminin həyata keçirilməsi məsləhətdir. Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürü, Respublikanın baş dövlət baytarlıq müfəttişi Qalib Əbdüləliyev Qurban Bayramı günlərində heyvan kəsimi və satışı fəaliyyətlərinə həsr olunmuş brifinqdə qeyd edib ki, bu yaşda heyvanların ətinin zülal tərkibi insan qidası üçün daha əhəmiyyətlidir. Bu yaşdan kiçik heyvanların əti, əzələləri hələli formalaşmaqdadır və orada bir sıra hələ yetkinləşməmiş kimyəvi maddələr, aralıq kimyəvi maddələr mövcud olur ki, bu bəzi hallarda insan sağlamlığına zərərli təsir göstərə bilər. Baş dövlət baytarlıq müfəttişi kəsimdə daha çox erkək heyvanlardan istifadə edilməsinin məqsədə uyğun olduğunu nəzərə çatdırıb. Qalib Əbdüləliyev qeyd edib ki, dişi heyvanların kəsimindən istifadə edilməsi sürünün damazlıq potensialının mütəmadi olaraq zəifləməsinə, yekunda isə ölkədə qoyunçuluğun inkişafının ləngiməsinə səbəb olur. Bu il ilk dəfə olaraq işğaldan azad edilmiş zonalarda Zəngilan rayonunun Ağalı və Tərtər rayonunun Talış kəndində heyvan kəsimi üçün çadırlar quraşdırılıb. Bu çadırlarda Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun nəzdində fəaliyyət göstərən mobil tipli biotəhlükəsizlik laboratoriyaları da fəaliyyət göstərəcəkdir. Bu laboratoriyalarda seroloji, mikroskopik, fiziki, kimyəvi və hətta molekulyar bioloji müayinələrin aparılması üçün hər bir şərait vardır və bununla yanaşı onu da deyim ki, mobil laboratoriyalardan əlavə bizim regionlarda həm də stasionar laboratoriyalarımız mövcuddur ki, onlar da tam təchiz olunmuş laboratoriyalardır. Elina Sulyayeva qeyd edib ki, bayram günlərində laboratoriyalar gücləndirilmiş rejimdə fəaliyyət göstərəcək. Sevinç Vaqifqızı, Anar Əlizadə, Xəzər Xəbər.